Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu karbonat turşusu və onun duzlarıdır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk öncə karbonat turşusunun quruluşu, alınma üsulları və fiziki xassələri ilə qısa şəkildə tanış olaq. Bu gördüyünüz formullar hamısı karbonat turşusuna aiddir. Biz orta məktəb kitablarından karbonat turşusunu bax bu cür tanıyırıq. Yəni H, 2 dənə hidrogen var burada. 3 dənə oksigen var molekulunda və 1 dənə karbon var. Sizcə formul necə olar? H2SO3. Bəli, burada da yazılıb. H2SO3 karbonat turşusudur. Bildiyiniz kimi hidrogen atomlarının sayı 2-dir və burada 2 hidrogen mərkəz atoma, yəni karbona oksigen vasitəsilə birləşdiyi üçün bu olur 2 əsaslı turşu. Digər xüsusiyyətləri ilə tanış olaq. Formulunu bildiniz. H2SO3-dür. Adı karbonat turşusudur. Karbonat turşusu yeri gəlmişkən bunu yenə qeyd eləyək. Molar kütləsi 62 tam %3 qram bölünsün mol 62 qısa şəkildə. Suda həll ola bilir, bunu qeyd eləyək. Bir də ki, təsnifatıdakı turşudur, biz bunu əvvəlcədən qeyd eləmişdik ki, karbonat turşusu bir turşudur və indi birazdan öyrənəcəksiniz ki, yetərincə zəif bir turşudur və asanlıqla parçalanır. Karbonat turşusu gündəlik həyatda bizə ən yaxın olan turşulardan biridir. Niyə? Çünki karbonat turşusu hər dəfə siz qazlı su butulkalarının ağzını açdığınız zaman onun içərisində olan turşudur. Yəni karbon qazı suya qatıldığı zaman bir turşu əmələ gətirir və həmin turşuya da məhz karbonat turşusu deyirik və həmin turşu bu turşudur. İndi davam eləyək. Karbonat turşusu, baxın, mən az öncə də qeyd elədim. Karbon qazı ilə suyun reaksiyasından alınır. Bax, belə bir turşudur karbonat turşusu. Kimyəvi xassələrinə gəlincə isə karbonat turşusu əvvəla qeyd eləyək ki, lakmusun rəngini qırmızı eləyə bilmir. Niyə? Çünki o qədər zəifdir ki, lakmusun rəngini yalnız çəhrayı eləyə bilir. Bu da onun zəif olması ilə əlaqədərdir. Bunu başdan qeyd eləyək. Və sonra burada nə var? Karbonat turşusunun maqneziumla reaksiyası var. Niyə? Çünki turşudursa təbii ki, metallarla reaksiya girib hidrogenini verməlidir. Fikir versiz hidrogeni verib və özündən turşudan daha doğrusu hidrogen ayrılıb. Və bu şəkildə karbonat turşusunun əsası oksidlərinin də reaksiyasını görürsünüz. Buradan da duz və su əmələ gəlib. Karbonat turşusu əsaslarla da reaksiyaya girir. Burada fikir verin, natrium hidroksidin əmsalı 2 olduğu üçün natrium karbonat alınıb. Burada mən sizə keçən dəfə qaydanı izah eləmişdim. Dedik ki, sayırsız bu tərəfdəki hidrogenləri və bu tərəfdəki OH-ları. Baxın, burada 2 hidrogen var, burada 2 əmsal olduğu üçün 2 dənə də OH var. Deməli, 2 hidrogen 2 OH-dan birləşəndə 2 su ayrılır və metal atomu birbaşa turşu qalığının yanına keçir və natrium karbonat əmələ gəlir. Əgər burada hidrogen artıq qalsaydı, bu zaman, bax, belə bir hal baş verirdi və turşluz əmələ gəlirdi. Baxın, burada hidrogen artıqdır, özünüz sahib müqayisə eləyə bilərsiniz. Burada OH qrupu 1 dənədir, burada hidrogen 2 dənədir. Deməli, hidrogenin biri artıq qalır. Davam edirik. Karbonat turşusu dedik ki, disosiasiya eləyir və bu disosiasiya bir mərhələdə yox, iki mərhələdə baş verir gördüyünüz kimi. Bilirsiniz ki, karbonat turşusu istisna deyil, çox əsaslı turşular mərhələlərlə disosiasiya eləyirlər və burada disosiasiya əsasən birinci mərhələdə başa çatmış olur. Karbonat turşusunun duzlarına gələk indi. Əvvəlcə aşağıdakı qeydimizlə başlayaq. Karbonat turşusunun natrium, kalium və amonium duzları suda həll olur. Bax, bunu qeyd eləyək. Natrium, kalium, bir də amonium duzları suda həll olacaq. Amonium duzları hansıları idi? NH4-dən olanlar, yadınızdadırsa əgər. Və hidrokarbonatlar karbonatlardan daha yaxşı həll olur. Yəni, karbonat turşusunun turş duzları, yəni hidrokarbonatları, normal duzlarından, yəni karbonatlarından daha yaxşı həll olurlar. Bunu da qeyd eləyək. İndi isə gəlin burada bəzi duzlarla tanış olaq. Bu gördüyünüz susuz sodadır, yəni natrium karbonat. Bu kristallik sodadır, natrium karbonatın kristal hidratıdır. Bu çay sodasıdır, hər gün məişətdə rastlaşdığınız köpürtmə işlərində istifadə etdiyiniz çay sodası məhz budur. Və bu potaşdır, kalium karbonat. Bu da ağac külünün əsas tərkib hissəsidir yeri gəlmişkən. Bu əhəng daşıdır, kalsium karbonat. Burada kalium karbonatdır. Mən bəlkə də səhv dedim, ona görə təkrar deyirəm. Burada aşağıda isə kalsium karbonatdır. Kalsium karbonat əhəng daşıdır, bilirsiniz yəni. Bu da ki, təbaşirin əsas tərkib hissəsidir. Bu dolomitdir. Dolomit biz gündəlik həyatda o qədər istifadə eləmirik, amma metallurgiya sənayesi dolomitlə çox yaxşı tanışdır. Burada isə həmin mineralları və bəzi başqa mineralları şəkilli olaraq görə bilirik. Baxın, bu gördüyünüz minerallardan da var burada və bəzi əlavələr var. Məsələn, bunu qeyd edeyim, sideriti qeyd edeyim mən. Dəmir karbonat, siderit. Azurit var, burada da görürsünüz, misin karbonatıdır, azurit. Və burada yenə malaxit var, yenə də misin karbonatı, sadəcə formullarında fərq var. Fikir verirsiniz, azurit bu şəkildədir, malaxit bu şəkildə.
Və maqneziti biz burada qeyd etdikmi? Xeyr, etməliyik. Maqnezit də var. Sadəcə bunlardan fərqi nədir? Mən bir cümlə ilə qeyd edeyim bunu. Burada gördükləriniz əsasən təbii birləşmələrdir. Bu şəkildəkilər. Burada gördükləriniz isə əsasən sənayenin istifadə etdiyi birləşmələrdir. Yəni bu şəkildə fərqlənirlər. Bunu da bilmiş olun. İndi alınmasından danışaq. Karbonat turşusunun duzlarının alınmasından. İlk öncə qeyd edək ki, amonyak karbonat turşusunda həll olduğu zaman amonium hidroksid əmələ gətirir. Bunu yaddan çıxarmayın. Karbonat turşusu niyə buna deyirəm? Bunu da sizə göstərim. Qələmi götürürük. Burada karbon qazı var, eləmi? Karbon qazı və su. Fikir verdinizmi? İkisi birlikdə. Nəyi verir bizə? Karbonat turşusunu. Deməli, amonyak əslində elə karbonat turşusunda həll olur və amonium hidrokarbonat əmələ gətirir. Burada da qeyri-adi bir şey yoxdur. Bu dərsin biraz maraqlı tərəflərindən biri oldu ki, həmişə biz karbonat turşusu yazmaq yerinə karbon qazı plus su yazırıq. Yəni, harada karbon qazı plus su gördünüzsə, deməli elə H2SO3, yəni karbonat turşusu deməkdir. Burada isə amonium hidrokarbonat natrium xlorid ilə reaksiyaya girir. Natrium hidrokarbonat və amonium xlorid əmələ gəlir. Qeyd eləyək ki, bu iki reaksiya, bax bu yuxarıdakı reaksiya ilə aşağıdakı reaksiya birlikdə bunlar istifadə olunur natrium hidrokarbonat, yəni çay sodasının alınmasında. Niyə belə olur? Bunu da qeyd edeyim. Baxın, nə edirlər? Əvvəlcə natrium xloridi, yəni xorək duzunu suda həll edirlər. Fikir verirsinizmi? Bax, bunların ikisini bir yerdə götürürəm. Natrium xlorid suda həll olunur. Ondan sonra onun məhlulundan, yəni natrium xlorid duzlu da bilirsiniz. Yəni duzlu sudan amonyakdan karbon qazı keçirilir. Və bu zaman bax bu gördüyünüz iki reaksiya birlikdə baş verir. Və natrium hidrokarbonat soyuq suda həll olduğu üçün artıq çökməyə başlayır. Və bununla da natrium hidrokarbonat alınmış olur. Bunu qeyd elədik. Sonra bizdə burada natrium hidrokarbonatın parçalanması var. Yəni çay sodası dediyimiz birləşmə qızdırıldığı zaman natrium karbonata parçalanır və bu zaman karbon qazı və su əmələ gəlir. Natrium karbonat məhluluna atıldığı zaman kristal hidrat əmələ gətirir. Yəni suyu özünə birləşdirir, kristal hidrat əmələ gətirir. Kristal hidratlar haqqında bizim məhlullar bəhsində geniş izahatımız var. Əgər yaddan çıxıbsa həmin video çaxlar sizi gözləyir. Ondan sonra kristal hidrat qızdırıldıqda bilirsiniz ki, suyunu itirir. Buna kristal hidratın özündən su ayırması, yəni dehidratlaşma deyilir və bu da burada da istisna deyil. Natrium karbonat özü ayrıldı və suyu kənarlaşdırdı. Burada isə natrium karbonatı hidrokarbonata çevirməyin bir yolunu göstərmişik. Burada da yenə qeyri-adi bir şey yoxdur. Az öncə qeyd etdiyim kimi, baxın, bu karbon qazı ilə suyu birlikdə biz qəbul edirik nə kimi? Turşu kimi, yəni karbonat turşusu kimi. Bu zaman natrium karbonata karbonat turşusuna təsir etdiyimiz zaman natrium hidrokarbonat əmələ gəlmiş olur. Bunu da burada qeyd etdik. İndi isə karbon qazına kalsium hidroksid ilə təsir edirik və kalsium karbonat alınır. Bu reaksiya maraqlıdır, çünki əhəng suyunun bulanması reaksiyasıdır. Bunun haqqında indi biz birazdan əlavə məlumat verəcəyik. Bunu yadda saxlayın. Burada isə biz kalsium karbonata karbon qazı və su ilə təsir edirik. Bu yuxarıdakı reaksiya ilə eynidir. Sadəcə yuxarıdakı reaksiya onun natrium variantıdır. Fikir verirsinizmi? Aşağıdakı reaksiya isə kalsium variantıdır. Yəni yenə də qəribə bir şey yoxdur. Duza, kalsium karbonata öz turşusu ilə, yəni baxın bu ikisi bir yerdə nə idi? Karbonat turşusu idi, eləmi? Öz turşusu ilə təsir etdiyimiz zaman turş duzu alınır. Və salam, bu qədər sadədir proses. İndi isə gəlin kimyəvi xassələrindən danışaq. İlk öncə qeyd eləyək ki, karbonat turşusunun duzları da istisna deyil. Yəni, digər duzların ümumi reaksiyalarına daxil olur. Məsələn, kalsium karbonat xlorid turşusu ilə reaksiyaya girir. Niyə? Çünki əgər bir duz su ilə, turşu ilə reaksiyaya girə bilirsə, niyə karbonat turşusunun duzları istisna olsun? Yəni, onlar da bu reaksiyalara girirlər. Sonra burada nə var? Burada yenə bir karbonat duzu var, natrium karbonatdır. Kalsium hidroksid ilə reaksiyaya girir və bu zaman yeni bir duz və yeni bir əsas əmələ gətirir. Bu da ümumi, yenə deyirəm, reaksiyalardır. Və bu zaman başqa bir duzdan reaksiyasını görürük. Burada şərtə fikir verirsinizmi? Axırda alınan məhsullardan biri çöküntü olmalıdır. Və bu şərt ödəndiyi üçün, fikir verin, kalsium karbonat çöküntüdür. Ona görə də bu reaksiya da axıra qədər getmiş hesab olunur. Qeyd edək ki, karbonat turşusunun duzları qızdırıldıqda parçalanırlar. Məsələn, bu kalsium karbonat da qızdırılanda parçalanır. Bunu qeyd eləyək. Və müxtəlif şəraitdə parçalanır. Bəziləri əriyəndə, bəziləri əriməmiş. İndi bunun haqqında danışacaq biz. Və burada amonium karbonatın parçalanmasını görürsünüz. Amonyak, karbon qazı və su əmələ gəlir. Və burada maqnezium hidrokarbonat parçalanır. Qeyd eləyək ki, bunu az öncə də biz yazdıq.
Bakın bu hidrokarbonatlar ki var ya, tərkibində hidrogen olanlar. Onlar qızdırılan zaman karbonatlara parçalanır və özlərindən turşu ayrılırlar. Yəni bunu da bu şəkildə bilin. Ondan sonra hidrokarbonatlara qələbi ilə təsir etdiyimiz zaman normal duz alınır. Niyə belə olur? Çünki baxın bu hidrokarbonatın içərisində bir dənə hidrogen var. Fikir verirsiniz mi ona? Bu hidrogen, mənim az öncə dediyim kimi, bu OH-dan reaksiyaya girir və nəyə əmələ gətirir? Bu suya əmələ gətirir və nəticədə natrium, bu natrium keçir hara? Turşunun, duzun daha doğrusu, turş duzun içərisində. Reaksiya bu qədər sadə başa çatır. Və burada Maqnezium karbonata karbon qazı ilə su ilə təsir edirik, hidrokarbonat alırıq. Bu da yenə də qeyri-adi bir şey deyil. Biz az öncə də qeyd elədik ki, hər hansı bir duza öz turşusu ilə təsir etdiyimiz zaman onun turş duzunu ala bilirik. Yenə də burada başqa bir reaksiya var. Kalsium karbonat duzlu bilirsiniz. Turşu ilə reaksiyaya daxil olur və yeni duz, karbon qazı və su əmələ gətirir. Burada isə bizdə başqa bir duz var. Turşu ilə yenə reaksiyasını görürük. Eyni bir şeydi bu deyəsən, heç bir fərqi yoxdur. Ola bilsin, səhv düşüb. Və indi isə kalsium hidrokarbonat var burada, xlorid turşusu ilə reaksiyaya girir. Və buradan da kalsium xlorid karbon qazı su alınır. Bu reaksiya haqqında nə deyə bilərəm? Bu reaksiya haqqında da onu deyə bilərəm ki, sadəcə, belə deyək, karbon turşusunun duzları başqa turşularla reaksiyaya girə bilirdilər. Burada isə əsas məsələ, bax, bu karbon qazı və suyun əmələ gəlməsidir. Yəni, onlar əmələ gəldiyi üçün reaksiya axıra qədər getmiş hesab olunur. Burada isə biz onların suda dissosiasiyasını, yəni ionlara ayrılmasını görürük bu şəkildə. Bizdə burada nə var? Karbonat ionu suda necə münasibətdə olur? Bunu da gördük. Qeydimizə gəldik. Lityum həmçinin ikinci və üç, ikinci, üçüncü deyil, valentlik sözü var burada ona görə. Valentlik olduğu üçün 2 və 3 valentli. Baxın, siz də adətən belə oxuyursunuz, mən də bu dəfə biraz yanıldım, belə oxudum. Baxın, 2 və 3 rum rəqəmləri ilə yazılsa da ona 2-ci və 3-cü deməyin. 2-3 valentli. Belə deyək, lityum həmçinin 2-3 valentli metalların karbonatları qızdırıldıqda ərimə temperaturuna çatmadan parçalanır. Bunu qeyd eləyək. Amma natrium ilə kalium karbonatları isə əriyirlər, sonra qızdırılanda parçalanırlar. Bunu da yadınızda saxlayaq. Davam eləyək. Təbiətdə karbon dövranı ilə davam edirik. Bu gördüyünüz təbiətdə karbon dövranını təsvir edən qısa bir sxemdir. Mən yenə mouse-u götürüm. Baxın, burada birinci gəlin, başlayaq buradan. Atmosferimizdə biz keçən videoda qeyd elədik ki, karbon qazı var. Əvvəllər faizi 0,3 idi, indi 0,4-ə qalxıb artır atmosferdəki miqdarı. Niyə artır? Çünki tənəffüs proseslərindən, bitkilərin tənəffüsündən, bəli, bitkilər həm də tənəffüs edir, bunu bilməlisiniz. Sonra çürümə proseslərindən, həmçinin sənaye müəssisələrindən, hələ burada göstərilməyən avtomobillər, nələr, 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 hamısı karbon qazı istehsal edir və nəticədə atmosferdə karbon qazı miqdarı artır. Karbon qazının bu qədər istehsalçısı olduğu halda cəmi bir dənə istifadəçisi var, o da kimdir? Yaşıl bitkilərdir. Ona görə də biz atmosferdə karbon qazı miqdarını azaltmaq istəyiriksə, yaşıl bitkilərə həyatımızda daha çox yer verməliyik. Bunu da bilək. Ondan sonra bir də karbon qazının torpaqda, yəni yerin tərkində dövriyyəsi var. Çürümə prosesləri nəticəsində bu karbon qazı şəkilində atmosferə qayıda bilir və qayıda bilməyən hissələri də ki, bilirsiniz, yer qabığının müxtəlif hissələrinə keçir. Yəni, məsələn, hamısı təbii ki, karbon qazı şəkilində atmosferə qayıda bilmir. Orada sümüklər var, lordildə desək, bəzi hissələr var ki, onlar torpağa qarışır və onun tərkibində qalır. Onlar da uzun müddətdə bizim bu yeraltı dəyərli təbii mənbələrimizi, nefti və qazı, həmçinin daş kömürü əmələ gətirirlər. Yəni, bunlar hamısı da karbon dövriyyəsinin içərisində baxılır. Ümid edirəm ki, karbon dövranı aydındır və davam edirik. Burada da slaydımızı başa çatdırırıq. Quiz yaddan çıxmasın, nəticənin 80%-dan aşağıdırsa qayıdıb video çarxı bir də izləyin və quizi bir də işləyin. Mənim işim burada bitdi. Növbəti video çarxlarda görüşənə qədər diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.